Yəni burada ağa türklərdir, nökər bizik. Fakt göz qabağındadır. Fakt, hər şey göz qabağındadır. Bu türklərin bizim şəhidimizə, qazimizə, hökumətimizə qoyduqları hörmət budur. Bax, bundan artıq deyil. Ekologiyadan da gəldilər bir dəfə, iki dəfə baxdılar, ancaq heç bir tədbir görmədilər. Gəldilər, pullarını aldılar, yedilər, içdilər, getdilər. Tuvalet hamamın suyudur, çirkli suyudur. Bax, buradan gördüyünüz kimi axır düz bu çaya, bu çay da gedir, Xəkəli çayında dirənir. Xahiş edirəm, bu haqda tədbir görün. DKT şirkəti bundan ikinci, üçüncü dəfədir, bax, belə hərəkət edirik. Bizdə rüşvətxorluq baş alıb gedir, gördüyünüz kimi. Bax, tuvaletin suyu da buradan görərsiniz, içərisi dolubdur. Buradan da verib çölə. Oradan da axır çaya. Laçında fəaliyyət göstərən türk şirkəti DKT-dən yenə narazılıq var. Bir müddət öncə rayonun Hacışamlı kəndində kanalizasiya xətlərini birbaşa çaya axıtmaları barədə məlumatı paylaşdıqdan sonra şirkət rəsmisi bizimlə əlaqə saxlayıb bunun yanlış məlumat olduğunu bildirdi. Amma növbəti video çəkiliş məlumatın heç də yalan olduğunu söyləmir. Görüntülər deyilənlərin tam əksini göstərir. Türk şirkətinin Laçında yaratdığı biabırçı vəziyyətlə bağlı Ekologiya Nazirliyini ittiham edən vətəndaş rüşvətxorluğun necə deyirlər ayaq açıb yeridiyini də işarə edir. Sujetimizi izləyək, bu arada səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam mülküm. Hər kəsin vaxtı xeyir olsun. Bu gördüyünüz DKT şirkətinin tuvalet və hamamlarıdır. Və onun kanalizasiyası gördüyünüz kimi. Buradan axır, axır. Axır. Gəlir buradan tökülür. Çadırlanmış yerə. Çadırlanmış yerdə dolubdur, təmizləyən yoxdur. Buradan da axır gəlir. Axır gəlir, baba, görürsünüz, çirkli suyu. Axır gəlir, baba, bu çaya. Baba, baba, bura baxın. Buradan axır yavaş-yavaş buradan tökülür. İndi otlu görünmür. Sonra da, baba, buradan gəlir axır. Buradan gəlir axır. Baba, deyinə. Buradan da gedir çaya tökülür. Bu çay da gedir Xəkəli çayına tökülür. Baba, iyi verir-verilənir, bu da iyidə dayanmaq olur. Ekologiyadan da gəldilər bir dəfə, iki dəfə baxdılar, ancaq heç bir tədbir görmədilər. Gəldilər, pullarını aldılar, yedilər, içdilər, getdilər. DKT şirkətinə xeyri yoxdur. Burada güya bizim ekologiyadan gələnlərə güya buranı qazıb kanalizasiya edəcəkdilər. O da heç bir tədbir görülmədi. Onlar da yedilər, içdilər, heç bir tədbir görmədilər. Gördüyünüz kimi qupqurudur. Yalandan göz bağladılar üçün, güya buradan yeni yer açacaq, kanalizasiyaya görə. Bu da bu bir tərəfdən. Burada da gördüyünüz kimi tuvaletdən, hamamdan ötəri yer qazıblar, ancaq heç bir yerləyiş yoxdur. Üstünü bağlamayıblar, heç nədə axmır. Gördüyünüz kimi qup-qurudur. Bir mən çəkdiyim yer o tərəf idi, o tərəfdən axırdı çaya. Çay da oradan gedir. Buradan təzən başqa bir tuvalet hamam var, baba, gördüyünüz kimi. Baba, buradan axır. Pis suyu buradan axır, gedir, baba, buradan gördüyünüz kimi gəlir, gəlir. O tərəfdən keçir, belə. Buradan yol yoxdur, baba, belə. Gəlir, buradan gedir, düz çaya. DKT şirkətinin Həkəli çayına tuvaletin suyunu axıdır. Hamamın suyunu axıdır. Yəni, bunu keçən dəfə şikayət elədilər, 2 ay bundan əvvəl gəldilər yuxarıdan deyim, daha nazirlikdən deyim. Gəldilər, oradan baxdılar, ancaq heç bir tədbir görmədilər, pullarını aldılar, oturdular, viskilərini içdilər, yeməklərini yedilər, çıxdılar, getdilər. Bunu cənab prezident də görsün, gəlsinlər daha pul alıb getməsinlər, bir tədbir görsünlər bu haqda. Bu şəkildə bir avırçılıq olmur valla, belə olmur.